ABŞ kəşfiyyatının nümayəndələri Avropalı müttəfiqləri xəbərdar ediblər ki, Rusiya Ukraynaya qarşı iri miqyaslı hərbi müdaxilə üçün şaxtaların düşməsini gözləyir. Bu haqda CBC News telekanalı Amerikalı rəsmilərə istinadən bildirir. Xəbər verildiyi kimi, Rusiya son bir ayda Ukrayna sərhədləri boyu iri qoşun qruplaşmaları cəmləşdirməkdədir. Bundan əvvəl də ABŞ kəşfiyyatı rəsmən Avropanı xəbərdar etmişdi ki, Rusiyanın Ukraynaya qarşı hərbi müdaxilə planı var məlumata görə, ABŞ kəşfiyyatı hesab edir ki, Rusiya hücuma başlamaq üçün şaxtaların düşməsini gözləyir və havaların soyulması ilə hərbi müdaxilə riski də artacaq. Belə ki, Rusiya ordusu qış şəraitində daha yaxşı döyüşmə qabiliyyətinə malikdir və şaxta Ukrayna ordusunun əleyhinə işləyə bilər. Müdaxilə hava şəraitlərindən asılıdır, amma qərbin müdaxiləsi olmasa da bir neçə həftə ərzində başlaya bilər deyə telekanalın kəşfiyyata istinadən yaydığı məlumatda deyilir.